xalq cəbhəsi, Domsovetin qabağında oturmayan erməni, erməni, indi erməni, içimizdə ermənilər var. Şəhər sakinləri arasında kitab olan maraqlarını öyrənmək üçün sorğu keçirərkən əməkdaşlarımıza yaxınlaşaraq kameramıza danışmaq istəyən bir nəfər öz problemlərini dilə gətirdi. Söhbət əsnasında Yeni Azərbaycan Partiyasının üzvü olduğunu qeyd edən və cibindən partiya vəsiqəsini çıxaran Məmməd kişi 2002-ci ildə partiya sıralarına qoşulduğunu bildirdi. Hazırda yoldaşının xəstə olduğunu, həm özünün, həm də onun pensiyasının dolanışıqlarını yetmədiyindən şikayətləndi. Məmməd kişi deyir ki, hər həftə ərzaq məhsullarının qiyməti bahalaşır. Elə meyvələr var ki, istəsək də bu ilda da bilmədik. İkimizin birlikdə aldığımız pul heç aylıq dərmanlarımıza çatmır. Arvad evdə xəstə, 3 metrə yeriyə bilmir. Həkim gəlir, pul ver. İynə vuran pul ver. Masaj eləyən pul ver. Mənim pensiyam, arvadın pensiyası, iş pulu çatmır.